Değerli Mürvet Bey, buyurun aziz kardeşim. Bayağı telefonda gördüğü son değerli. Buyurun. Memur Bey. Salam, hoş gördük. Sizi Buyurun. Sizi kalma derecatın müdürlerini salamlayan ben Lankaran şehrinden Zeynur. Bəli, buyurun. Ben Leriş rayonundaydım. Bəli. Teymur Bey, benim atam Lerişlidir, Leriş rayonundan. Anam Lankaranlıdır. Bizim kohumlarımız bu taraflarda çoktu. Benim dostlarım, tanıdığım insanlar çoktu. Ben iki gündür ki kohumlardan, tanışlarımdan soruşuram ki bəs bizim ölkənin rəhbəri deyir ki, Azərbaycan nefti satılır, hər bir Azərbaycan vətəndaşına həmin neftin gəlirlərinə qıtlı verilir. Bəli. Mən iki gündür dostdan, tanışdan soruşuram, ağlamışam deyən olmadı, Teymur Bey. Bəli, mən də hələ tapa bilməmişəm. Bəy, Mürvət Bey, mən də hər kəsə bu sualı verirəm. Bəli, hər kəs... Tapsan sən Allah. Bax səndən bir xahiş edirəm Mürvət bəy. Tapsan rəsmən onun bir videosunu çək qoyaq burada ki bir nəfər tapdı ki neftdən pay alıb. Çox xahiş edirəm. Tapa bilsəm sabah da danışaram. Tapa bilməsəm bir gün Bakıya gələcəm, bəlkə Bakıda tapım. Eşq olsun əzizim. Çox sağ ol. Təşəkkür edirəm.